Narkotik tərkibli bitkilərin aşkar olunması istiqamətində əməliyyat axtarış tədbiri davam edir. Keçirilən əməliyyat tədbiri nəticəsində qeyd olunan cinayət əməliyində şübhəli bilinən rayonun Yastıqobu kənd sakini Amin Abışov yaxalanıb. Onun yaşadığı ünvana baxış keçirən zaman ümumi çəkisi 120 kiloqramdan artıq 420 ədəd çətinə bitkisi aşkar olunaraq götürülüb. Öz həyatımın iş sahəmdə narkotik bitkisi əkmişəm 420 ədəd. Yəni əməlimə peşmanam. Polisiya nəticəsində məni tutdu. Nə məqsədə əkmişdin? Gələcəkdə istifadə səhvdir oldu. 1 may 2023-cü il tarixdə Sabirabad rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində Sabirabad rayonu Yastıqovu kənd sakini Abışov Amin Habiloğlunun yaşadığı evə və həyətyanı sahəyə baxış keçirilən zaman evin həyətyanı sahəsindən 420 ədəd, ümumi çəkisi 117 kiloqram, 420 qram çətənə bitkiləri aşkar olunaraq götürülmüşdür. Faktla bağlı RPŞ-nin istintaq bölməsində cinayət başlamışdır. Həmin şəxsin barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilib. Aydın Yavərzadə, Elgiz Abdurrahmanov, Dünya TV.